Asayişimiz və təhlükəsizliyimizi qoruyan Azərbaycan polisindən danışacağıq. 107 ildir bu peşə sədaqətlə, cəsarətlə yaşadılır. Xalqın yanında, vətənin xidmətində. Bugün bu şərəfli peşənin bayramıdır. Onlar öz həyatlarını riskə ataraq bizim üçün sabahı qoruyurlar. Azərbaycan polisi təkcə təhlükəsizliyi yox, həm də etibarı, sabitliyi və güvəni təmsil edir. Onlar hər gün səssiz qəhrəman kimi cəmiyyətin içindədirlər. Gün ərzində müxtəlif vətəndaşlar yaxınlaşırlar. Hər bir çətinlikləri olduqlarında bacardığımız qədər onlara köməklik göstəririk. Onların asayişini qoruyuruq, onların rahatçılığı üçün çalışırıq. Bir xanım kimi polis əməkdaşı olmaq çox qürur verici bir şeydir. Çox sevərək çalışıram. Uşaqlıq arzum olduğu üçün də çox sevərək çalışıram. Xüsusilə sabitliyə təhdid olan dövrlərdə polisin üzərinə düşən məsuliyyət bir qədər də artır. Ayıq olmaq, ictimai asayişi təmin etmək və vətəndaşın təhlükəsizliyini qorumaq bu peşənin əsas missiyasıdır. Polis əməkdaşı olmaq mənim üçün qürur verici bir hissdir, şərəfli peşədir. Qürur hissi duyuram polis əməkdaşı olmaqla. Gündəlik fəaliyyətimiz ictimai asayişi qorumaq, insan hüquqlarını qorumaq və qanun keşiyində qətiyyətli olmaq. Gün ərzində vətəndaşlar, xarici vətəndaşlar yaxınlaşırlar. Biz onlara köməklik göstəririk. Azərbaycan polisi həm də xalqla dövləti birləşdirən etibar körpüsüdür. Səssiz qəhrəmanlıq, görünməyən mübarizə, daim hiss olunan varlıq. 107 illik şərəfli yol bugün də eyni əzmlə, eyni inamla davam edir. Vətəni və vətəndaşı qorumağa həyat hamalına çevirən bütün polis əməkdaşlarının peşə bayramı mübarək olsun. Fidan Səfər, Əfqan Bayramov, Space xəbər.